Görkəmli şərq xünas alim, istedadlı pedaqoq, incə qəlbə malik insan, gözəl övlad və həyat yoldaşı, fədakar ana. Qısa, lakin mənalı ömür sürmüş Ayda İmanquliyeva yaddaşlarda belə qalıb. Bu gün ölkə jurnalistikasının patriarxlarından biri Nəsir Manquliyevin, Cəphər Sultanzadənin ailəsinə böyüyən, sonradan alim, yazıçı Mir Cəlalpaşaevin ailəsinə gəlin köçən Tək Azərbaycan deyil, dünya şərqşünaslığı tarixində xüsusi yerə olan çağdaş ərəb ədəbiyatının tədqiqində yeni səhifə yol açmış alim Ayda İmanquliyeva'nın xatirə günüdür. O, fitri istedadı, dərin zəkası, geniş dünya görüşü, iti məntiqi təfəkkürü ilə elm zirvəsini fəth etməyə bacardı. Zəhməti, qabiliyyəti sayəsində pillə-pillə irəllədi. Azərbaycan tarixinin ilk qadın ərəbşünas alim adı ilə düşdü. Elmi fəlsəfi düşüncələri, hadisələrə orijinal baxışı Onlara yeni məzmun və xarakter verməsi, elmi tələbkarlığı və bir o qədər də qayğıkeçliliyi onun ziyalı portretinin cizgiləridir. Elmi və pedaqoji fəaliyyəti, xeyirxah məqsədlərə köklənmiş nəcib xarakteri, ziyallığı, sadəliyi ilə nümunə olan Ayda Umanquliyeva həm də əsl Azərbaycanlı qadın kimi ailəsinə bağlı olub. Mənim anam ağlasızmaz dərəcədə gözəl qadın olub. O istənlərin yerə daxil olan zaman hamı qeyri-ixtiyarı dönüb ona baxardı. O hədsiz dərəcədə mehriban və kifayət qədər qapalı qadın idi. Anam Azərbaycanda ilk qadın professor, şərqşünaslıq üzrə elmlər namizədi idi. Görünür, o məndə yüksək məsuliyyət hissini formalaşdırmağı bacarıb. Bu fikirlər qızı, ölkənin birinci vitse-prezidenti Mehriban Əliyevanın anası haqqında xatirələridir. Əgər uca tanrı keçmişdə nə isə dəyişdirməyə imkan versəydi, mənə ən əziz insan olan anamın bu dünyadan gidişinə dəyişərdim.